Değerli abituriyentlər, bizim bugünkü test nümunəmiz Opekan son sınavına düşən test nümunəsidir. Və gördüyünüz kimi bizim bu testimiz modal fe'lərə ayrılan bir testdir. Ümumiyyətlə, hər bir testi eləyərkən o testin içində mütləq ipucu olur. Yəni, açar sözümüz, keywordimiz. Testin özünü oxumadan belə o açar sözü tapmağımız şərtdir. Gördüyünüz bu testdə bizim açar sözümüz don'tdur. Mənə elə bir modal fe lazımdır ki, onun inkarı don'tla düzəlsin. Variantlara baxın, heç bir cümləni oxumuram. Variantlarına baxın. Və ought-un inkarı ought not to olur. Don't yox. Anı çıxdı. B variantında hazır should not veriblər. O tərtibdə don't veriblər. Ümumiyyətlə uyğun gəlmir. Çünki elə gördüyümüz kimi should-un inkarı notla düzəlir. C variantında must-ın inkarı mustn't olmalıdır. Gördüyümdə olmaz. Yerdə qaldı D və E variantları. Və ikinci açar sözümüz batdır. Bat ziddiyyət bağlayıcısıdır. Bu nə deməkdir? Bat olan cümlələrin bir tərəfi təsdiqdə, digər tərəfi inkarda olur. Batın bir hissəsi inkarda olduğu halda bu hissəsi mənə təsdiqdə olmalıdır. Hansı variantımız təsdiqdədir? Don't have to, yoxsa have to? Təbii ki, have to olacaq. Variantımız E variantı. Bu hissədə olacaq have to. Doğru cavab E.